Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İsrail hərbiçilərinin Yordan çayının qərb sahilində Zeynin şəhərində keçirdiyi əməliyyat zamanı 3 fələstinli ağır yaralanıb. Oxu24.com xarici mediaya istinadən xəbər verir ki, İsrail qüvvələrinin canlı güllələrdən istifadə edərək açdığı ateş nəticəsində mədəsindən xəsarət alan 3 fələstinlinin ağır yaralandığı bildirilib. Yaralılar Zeynin Dövlət Xəstəxanasına və İbn Sina Xəstəxanasına yerləşdirilib.